Ermənistanın inkişafı üçün yeganə yolu var. Öz qonşularıyla normal münasibətlər qurmaq və ərazi iddialarından əl çəkmək. Dağlıq Qarabağ sözünü ümumiyyətlə işlətməmək. Əgər Ermənistan yenə də bizə qarşı düşmənçilik siyasətindən əl çəkməsə, iqtisadi fəallığını artıra bilməyəcək. Bunu Prezident Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev iyunun 26-sında Silahlı Qüvvələr Günü ilə bağlı bir qrup Azərbaycan ordusunun rəhbər və şəxsi heyəti ilə görüşərkən deyib. Dağlıq Qarabağ adlı ərazi vahidi yoxdur. Dağlı Qarabağ münaqişəsi anlayışı yoxdur. Və mən bunu dəfələrlə demişəm. Və bir də demək istəyirəm ki, Dağlı Qarabağ münaqişəsi həll olunub. Ermənistan da bunu belə qəbul etməlidir. Və bizimlə sərhədlərin müəyyən edilməsi istiqamətində iş aparmalıdır. Delimitasiya üzrə işçi qrup yaradılmalıdır. Sülh müqaviləsinə hazırlıq işləri getməlidir. Biz bunu bəyan edirik. Biz qalib ölkəyik. Ermənistanı məhv etmişik. Öyüdə siz yaxşı bilirsiniz hansı çətin şərait əsasında. 30 il onlar istehkamlar qurmuşlar. 6 müdafiə xətti qurmuşlar. O bölgənin təbii relyefi onlar üçün əlverişli idi. Biz qəhrəman övladlarımızın canı qanı bahasına, qəhrəmanlığı bahasına bu torpaqları azad etmişik. Ölümə gedirdi bizim gənclərimiz, əskərlərimiz, zabitlərimiz. Öldü var, döndü yoxdur. Hər kəs bunu deyirdi. Və belə çətin şəraitdə biz qələbə qazanmışıq. Buna görə Ermənistan tam dərk eləməlidir ki, biz istənilən hərbi vəzifəni icra edə bilərik. Və heç kim bizi dayandıra bilməz. Onlar bilməlidir ki, dəmir yumruq yerindədir.